Şirvan Şəhər Mərkəzi Xəstəxanasının nəzdindəki Şirvan Ürək Mərkəzində açıq ürək əməliyyatlarla başlanılıb. 55 yaşlı patient üzərində icra olunan ilk açıq ürək əməliyyatı uzman ürək damar cərrahı Beyrək Abbasadə tərəfindən həyata keçirilib. Professor ürək damar cərrahı Kəmran Musayevin və Şirvan Ürək Mərkəzinin rəhbəri Yunis Həsənovun dəstəyi ilə keçirilən təxminən 3 saata yaxın davam edən əməliyyat uğurla başa çatıb. Əməliyyatdan sonra patientin vəziyyəti qənaətbəxşdir. Ötən il oktyabrın 19-da açılışı olan ürək mərkəzində xidmətlər icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində icra olunur.